Rumuniya mətbuatının yazdığına görə hazırda millini çalışdırabiləcək 5 namizətdən biri də neftçinin baş məşqçi Lorenzo Regecampdır. Sportinfo az xəbər verir ki, Rumuniyalı mütəxəssis bu haqda danışıb. Düşünürəm ki, hazırki vəziyyət bunu etməyimə imkan vermir. Neftçi ilə müqabiləm var və burada özümü xoşbəxt hiss edirəm. Rumuniya millisinin çox yaxşı baş məşqçisi var. Adı çəkilən namizədlərin hamısı da yaxşı məşqçilərdir. Mənim üçün düzgün məqam deyil.